Mənə deyir ki, deyirəm, ölümdə dura bilmirəm, deyir, get təpə bir güllə var. Mənə getdim, prokurora müraciət elədim, polisə müraciət demişəm, məhkəmə eləmişəm, o Reyhan xanıma demişəm, heç biri də ona rəqsə verməyib. Saatlı sakin Həziyev Çingiz Kanal 13-ə müraciət ünvanlayıb. Şikayətçinin sözlərinə görə, o və ailə üzvləri fiziki məhdudiyyətlidir. Problemləri ilə bağlı dəfələrlə əlaqədar qurumlara müraciət etsə də, ona heç kim kömək etməyib. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Saatlar Avni Dədəqoruq kəndi sakini Həziyev Çingiz Baranquloğlu. Mən xahiş edən prezidentdən Mehbaxarla. Bu evdə 3 dənə ailə var. Paşlı pasiya xəstəsidir. Biri vabşı ifləkdi oğlum. Obrusun yoldaşım qıçı işləmir, özümdə qalmışam pasiyada. Kimə müraciət edilir, va baxan yoxdur. Xahiş edən buna bir tədbir görün. Bir nümayəndə yolluyor. Nə bir kim yolusu yolluyor. Gəlsin bunu yerdə yoxlasın. İcra nümayəndəsi, kənd icra nümayəndəsi Alışır ilə Zarıoğlu bura gəlinmi? Yox, heç biri bura gəlmir. Kənd bələdiyyə sədri Rəşid Oğlu Nazim sahib oğlu gəlinmi? Ay, ola öz var dövlətin başının hayına qalıb. Ola mənə neyil, heç mənə ola bəkəm tanımırlar. Bu barədə Saturn icra başçısının qəbuluna gedmişsinizmi? Başçının qəbuluna getmişəm, prost başçılıq qəbulu olmayıb, düşdür etmişəm. O Reyha xanım qəbul edib. O da nə bilim deyib, söz deyirsə deyib, bizim pulumuz yoxdur. Mən getmişəm başçının qəbuluna, başçı orada olmayıb. O Reyha xanım qəbul edib. Mən buna demişəm ki, belə-belə, mən bu uşağıma kömələ. Başçı harada edəm o vaxtı? Önümün var, olub, işlə getmişəm, soru tamamlamışım bu. Və oyu da kümən biraz etdirdim, elə yanına dəftərdə var bir uçqada, yazılı Adofamilin qutardı. Neçə vaxt dedikinə, ya da Səhər Nazirlə müraciə etdirəcəm, getdim, gəlib, ora bir cavab olmadı. Bir ay o anlattı, iki ay bu anlattı, üç ay, iki ildə bu uşaq burada qalıb pastirdə. İki kör paşa var, bu evdə alt maşalə var, o bir dənə o gəlin umuduna qalıb, gəlin baxır olar. Ayağımızın corabında o giyindir, dərman namız o verir. Bir kişi, bir marat nə xəstəxanadan, nə heç bir yerdə kömək olunmayıb. Xahiş edib köməkdir, bu uşaq özümü seçir, özümü durmuş qıraqdır. Bu uşaq malcası üçün. Bu barədə baş həkimə demişsiniz mi malcası? Hamısı da demişim. Nə cavab verin? Getdim baş həkimə dedim, dedi ki, dedim belə-belə, dedi ki, get 300-ü həll edin. Ora doktor var, Nəsimi. Maşinlik. Çəksən. Bəli, maşinlik. Nəsimə getdim dəvə dedim, dedi ki, dedim, ay həkim, qəbuluna gedim. Dedim ki, həkim, mən dura bilmirəm, xəstədəmam, özün bilirsən, mənə tanırsan, nəsə və sən malcə eləmsən mənə. Mənə deyir ki, dedim, ay ölümdə dura bilmirəm, deyir, get təpə bir güllə var. Mənə getdim, prokurora müraciət elədim, polisə müraciət demişəm, məhkəmə eləmişəm, o Reyha xanıma demişəm, heç biri də ona rəqsə verməyib. Mən deyirəm ki, məhkəmə etmişəm, deyirəm, mənim iki dəvə qəbulunu, sözümü deyim, nəsə, heç çıxmaz sülə. Nəm qafda duran uşaqlar yolladı, gəlmədi. Getdim polisə, o da baxmadı. Mən kimə dərdimi deyim, bilmirəm. KPB-yə də getmişəm. O da mənə deyir ki, bizim sənayətimizə döyür bu iş, mən o, biz yadırəmləriz, baxanlarıq. Və qalmışam ortaqda, kimə deyirsən, heç baxan, bələdiyyəsi var, kənd sevədi var, heç bir dəvə maraqlanıb ki, bu neçə illərdə bu ailə bu vəziyyətdə yaşayır.